Su qovşanda tutulan 8 nəfər erməni hərbi qulluqçusu əsirlər danışır. Ermənistanda müsahibə verir. O orada deyir Vuqar adı bir əsgər, bir komandir yaxınlaşdı bunkerə. Həmin o Vuqar mənəm. Bəzi yerlərdə deyirlər ki, ağaya Vuqar şəhid olub. Mən şəhid deyiləm. Yəni ki, indi olur bəzi yerlərdə paylaşırlar, bəzi sosial şəbəkələrdə. Ağaya Vuqar Nəsroğlu mənəm. O erməni əsrinin danışdığı Ağay Vüqar mənəm. Mən Ağay Vüqar Nəsroğlu, 1990-cı il, 24 oktyabr Bərdəran Alpor kəndində anadolmuşam. Uşaqlıqdan hərbiyə həvəsim böyük olduğundan 2009-cu ildə hərbi xidmətə, müddətli hərbi xidmətə başladım. Hərbi xidmətim vaxtında, ərzində, yəni ki, qalıb xidmətim davam etdirmək üçün müraciət etdim və ondan indiyə qədər, indiki vaxta qədər Azərbaycan Respublikası Silahlı Qüvvələrində xidmət edirəm. Müharibə başladı. Müharibə başlayanda biz ilk öncə Murov istiqaməti, Kəlbəcər istiqamətində 26 günü axşam hərəkətə başladıq. Saat 9 radələri olardı təxminən. 27 saat səhər, saat 6-da, 7-nin yarısı təxminən bu vaxtlar biz çatdıq Kəlbəcər istiqamətində olan postlarımıza. Müharibə başladı. İlk öncə artilleriya atəşi başladı. Biz gözlədik. Ondan sonra minalanmış ərazidən keçid açıldı. Biz başladıq üzü Murov istiqamətində hərəkətə. Çünki bizim göstərişimiz Murov yüksəliyində postların alınması idi. Məsafə həm uzunuydu, həm də Murov yüksəliyi 3700 metr yüksəliyidə yerləşən bir posta biz hücum edirdik. Biz 27-si axşam Murov yüksəliyinə bizə deyilən əraziyə çatdıq. Ən saylı Əlahiyyətdə kəşfiyyat taboruya getdik. Bizdə əməliyyat taboruydu, onlara kəşfiyyat taboruydu. Yəni, 1-ci Ordu Korpusunun kəşfiyyat və əməliyyat taboru bu deyilən tapşırıq üzrə biz hərəkətə başladıq, çatdıq. Düşmənin 2 postu alındı. Bizdə ayın 30-cu günü bizə göstəriş gəldi ki, biz geri qayıtmalıyıq. Biz həmin postlarda, hər 2 postda öz qruplarımızı yerləşdirdik. İnandırım ki, sizi yəni 4 gün biz orada qaldıq da. 4 gün Murov yüksəliyində bizim heç nəyimiz yəni ki, götürməmişdi. Biz ancaq ora özümüzlə sursat, silah, belə bir şey götürmüşdü. Yəni yemək içmək heç kim fikirləşmirdi həmin vaxt ki, orada ac qalar, susuz qalar. Yəni 4 gün müddətində 30 dənə düşən şeyi vururduq dodağımıza ki, ən azından susuzluğumuz az da olsa geçsin. Biz uşaqlar hamısı Allah'a and içirdilər, deyirdilər, Allah'a yalvardılar ki, dedilər ki, ən azından 4-5 erməni öldürəndən sonra şəhid olsunlar. Çünki bizim yəni ora getməyimiz biz bir şəhidliyi göz alıb getmişdik. Yəni bu zirvə düzdür, hər adama qismət olmur. Allah Taala indi hər adama qismət eləmir o zirvəni. Bizə qismət olmadı, heyf ki. Biz Səhmət olmaz, saxlayın biraz. Siz yaxşı olar, sual verərsiniz, mən sual verərsiniz, mən danışım. Yadıma düşürüz o vaxtlar. Bilirsiniz necədir, biz o qədər ürəklə, o qədər cəsarətlə biz atılırdıq ki, yəni bizə verilən tapışırığa. Bəzən elə olurdu ki, biz səngərə girirdik, erməni bilmirdi. Erməni bizi çox vaxt öz əsgərləri hesab edirdilər ki, cəhə biz onlara köməyə gəlmişik. Ücə biz yaxınlaşandan sonra görürdük ki, onlar da bilirdilər, biz də bilirdik ki, biz düşmənin postuna girmişik. Və onlar bizi çox yaxına buraxırdılar. Biz o qədər ürəklə sərbəst girirdik ki, o postlara, onlar bilmirdilər. Su qovşanda tutulan 8 nəfər erməni hərbi qulluqçusu əsirlər danışır. Ermənistanda müsahibə verir. O, orada deyir, Vuqar adı bir əsgər, bir komandir yaxınlaşdı bunkerə. Həmin o Vuqar mənəm. Bəzi yerlərdə deyirlər ki, ağaya Vuqar şəhid olub. Mən şəhid deyiləm. Yəni ki, indi olur, bəzi yerlərdə paylaşırlar, bəzi sosial şəbəkələrdə. Ağaya Vuqar Nəsroğlu mənəm. Oktyabr ayının 22-si idi. Biz artıq, bizim ən uzun müddətli əməliyyatımız idi. Biz çünki artıq 7 gün idi. 7 gün idi biz əməliyyatdaydıq. Yollar, bir yol var idi həmin biz olduğumuz yerə, oranda
artilleriya vururdu deyə çox texnika oradan istifadə edə bilmirdi. Yəni çünki gəlib getmək biraz gec olurdu. Komandirdən icazə aldıq. İndiki su qovşan istiqamətində düşək evlərə su tapmaq məqsədi ilə ən azından heç olmasa su tapaq ki bilirsiniz bu yeməksiz qalmaq olar, amma susuz qalmaq biraz çətindir. Dedi, heç olmasa su tapaq. Mən və 5 nəfər qrup götürdüm. Qrup komandiri mən idim, götürdüm 5 nəfər qrup özümdən bir yerdə. Hərəkət edərik su qovşan istiqamətində. Düşdük, baxdıq, bir-iki evlərə baxdıq, su tapmadıq. Qarşıda erməni postu vardı. O düzdür, o dağın üstündə idi. Haradasa olardı bir məsafə, bir 1000 metr, 800 metr yüksəklikdə idi. Həmin istiqamətdə bir hərbi hissə vardı. Mən dedim ki, gedək hərbi hissəyə. Özdə birinci, yəni belə bir his var məndə ki, nəsə ürəyimə gələndə 95% yəni həqiqət olur. Mən dedim ki, o hərbi hissədən biz nəsə tapacağıq, o hərbi hissədən nəsə bir qeyri-adi bir şey var. Nəsə məni özünə çəkir o. Hərəkət elədik həmin hərbi hissə istiqamətində. Girdik hərbi hissəyə, su tapmadıq. Biz artıq tabordan, bir tabora girdik. Yeməkxanaya baxdıq, tabora girdik. Tabordan çıxanda döyüşçü yoldaşlarımdan biri dedi ki, indi kim yadımdadır? Məmmədli Elgündüzdür, içimizin ən gənci o idi. O dedi ki, komandir, burada bunker var. Dedim, gözünə özüm baxacağım. Bunkerin qapısını açdığımda içəri çox qaranlıq idi. Mən içəri düşmək istəyəndə pləkən, iki pləkən ayağımı atdım, birinci pləkən, ikinci pləkən üçün aşağıdan rus dilində gördüm, belə bir səs gəldi, düşmə atacam. Mən yavaşca geriyə çıxdım, bunkerin qapısından geriyə çıxdım, dedim, aşağıda ermənilər var, bunkerdə ermənilər var. Belə dedim, hər öz mövqeyi, deyilən mövqelərə getdi, rus dilində çağırdım, erməni, neçə nəfərsiz, belə sual verdim, o tək-tək, yəni ki, deyim, avtomatik güllə atdı, çıxdı, döyüşdü, xeyir. Tək-tək təxminən 10-15 dənə güllə atdı. 10-15 dənə güllə atanda mən üstümdə əl qumbarası vardı. Mən qumbaranı çəkdim, atdım bunkerə. Yaxında olduğuna görə ən çox qəlpə birinə dəymişdi. Mən sonra söhbət əsnasında onları mən oradan çıxardığından sonra öyrəndim, gördüm. Qumbaranı atdıqdan sonra təxmini iki nəfər olardı ki, avtomatik başladılar bunkerdən güllə atmağa. Avtomat vasitəsilə bizə tərəf. Mən yanımdakı Elcünə dedim ki, tək-tək çox yox. Tək-tək 5-6 güllə at ki, yəni onlar bilsinlər ki, biz əsgərik, döyüşçüyük. Yəni bizim silahımız var. Atdıqdan sonra mən onlara çıxmasını, təslim olmasını təkrar elədim ki, çıxın təslim olun da. Onlar birinci soruşdu, necə nəfərsiz? Dedi ki, bu sənlik deyil, sənin işinə qalmayıb, bura qırmızı xas gəlməlidir. Biz ancaq onlar gəldikdən sonra çıxacaq. Mən onlara dedim ki, yəni bu mümkün deyil, mən çağırmasam, bura heç kim gələsi deyil. Ondan sonra mən qumbara atdım, lakin bu səfər qumbaranı birinci səfər kimi bunkerə atmadım. Qumbaranı üstə atdım, koridora atdım ki, yəni onları qorxutmaq məqsədindən, çünki onlar bilsinlər ki, onların çıxış yolu yoxdur, başqa çıxış yolu yoxdur. Mən onun adını soruşdum, dedim, adın nədir? Uzun bir ad dedim, düzdür, ilk öncə mən onu başa düşmədim, onun adı nədir? Dedim ki, qısa adın nədirsə, qısa adı bu deyir mənə. O, mənə adının Hayk olduğunu dedi. Dedi, bəs sənin adın nədir? Dedim, mənim adım Vugardır. Gördüm, o çətini təkir Vugar adı. Demək, ruslar adətən rus dilində Vugara, Vüsala, Vova belə çağırırlar bu adlı insanları, azərbaycanlıları. Ona görə mən dedim ki, adım, dedim, mənə Vova deyə bilərsən. Dedim, neçə nəfərsiz? Dedi, biz 8 nəfərik. Dedi, Vova, mənim səndən artıq dərəcədə bir xahişim var, bir şərəfli əsgər kimi. Dedim, eşidirəm. Dedi ki, bizi öldürəndən sonra bizim cəsədlərimizi Yerevana göndərərsiniz. Bizim ailəmiz bizi dəfn eləsin. Dedi, sənin də atan anam var. Bunu dedi, mən dedim ki, mən səni öldürmək istəmirəm. Yəni ki, mən sən təslim ol, mən səni öldürməyəcəm. Haradasa bir 40 dəqiqə
45 dəqiqə mən onlarla söhbət apardım. Gördüm ki, bunlar çıxmaq istəmir. Dedim ki, mənə güvənmirsən, yəni ki, mən səni öldürməyəcəm. Dedi ki, yox, açığı güvənməyəcəm də. Dedim, mənəm 50 nəfər bölüyümdür, bölü komandiri mənəm. Gəlmişik, alınan rayonlarda, kətlərdə, qəsəbələrdə baxış keçirik. Ola bilər, kimsə qalar, qalmaz. Bununla bağlı, dedim, biz baxış keçiririk. Mənə dedi, hansı vayiskasan da, hansı hərbi qurumsan. Həmin vaxtı mən bilmədim, əməliyyat taborunu necə ona izah edeyim. Avtomatik olaraq dedim spesnaz. Ha, dedi spesnaz dedim ha. Dedi zvaniyan nədir? Dedim mən müddətdən artıq idim. Mən müharibə dövründə müddətdən artıq idim. Müharibədən sonra komandirlərim məni gizir görmək istədilər və mən kurs keçdim. İndi hal-hazırda insaniyyə hərbisədə gizir rütbəsi ilə xidmətimi davam etdirirəm. Mən müddətdən artıq idim. Mən necə deyə bilərdim ki, müddətdən artıq, mən çünki onlara bölük komandir demişdim. Mən, biz 5 nəfər idiyim, amma mən demişdim 50 nəfər şəxsiyyətlə gəlmişəm, bölük komandiriyəm. Müddətdən artıq indi bilirsiniz də, indi müddətdən artıq bölük komandir ola bilməz axı. Mən ona deyim ki, baş leytinand. Dedi ki, bizə 5 dəqiqə vaxt ver, biz fikirləşəyək. Fikirləşdikdən sonra fikrimizi sədiyəcəyik. Mən razılaşdım. Mən dedim fikirləşin. Çünki bilirsiniz, yəni ki, mənim məqsədim onları oradan çıxarmaq idi, diri çıxarmaq idi. Mən yaxınlaşdım, dedim ki, bax gəlirəm. İnanmırsansa mənə, bax silahsızam dedim, gəlirəm. İnanmırsansa mənə, məni yəni ki, öldürə bilərsən. Əgər yox, inanırsansa çıx söhbət edək. Silahsız bunkerin qapısına yaxınlaşdım. Dedim, bax görürsən silahım yoxdur. Yəni inanmırsansa mənə ata bilərsən. O mənə dedi, dur. Dedi, dur mən səni görürəm. Səni atacam, səni öldürəcəm dedi. Hə, dedim öldürəcəksən buyur da sən məni öldür. Dedim sən məni öldürəcəksən, mənim də bölüyüm 50 nəfər bölüyüm var burada. Onlar da gəlib səni öldürəcəklər. Yəni ki, sənin burada qazanacağın heç nə olmayacaq. Dedi yaralayam, bir dənə siqaret çəkim, dedi çıxıram. Mən artıq bunkerə yaxınlaşmışam. Düz mən orada əl qumbarası atmışdım. İçəri toz duman idi. Sonra aşağı bunker çox qaranlıq idi. O məni görürdü, mən onu görmürdüm. Bunkerin ağzında oturdum, dirsəkləndim hətta. Dirsəkləndim. Bir əl çıxdı. Əlində iki siqaret çıxdı, belə baxdım, siqaretləri aldım, gördüm bir qara oğlandı. Belə mənə baxdı, həmin vaxtı mənim branşletim də yox idi. Branşletim də çıxarmışdım, silahımı da qoymuşdum. Onu mən tam inandırmalıydım, çünki mən onu öldürməyəcəm. Bundan ötəri, əgər mən branşletlə, silahla getsəydim, o mənə ömür boyu inanmazdı. Buna görə mən branşletimi, silahımı, yəni branşletimi çıxarmalı, silahımı yerə qoymalı oldum ki, yəni o mənə inansın, mən onu nə yolla olur olsun, mən onu inandırmalıydım ki, mən onu öldürməyəcəm. O yuxarı çıxanda gördü ki, gördü məndə branjet yoxdur. Hə, mənə dedi ki, dedi Vova, sənin branjetin yoxdur. Dedim ki, yox dedim, branjetim yoxdur. Hə, dedi ki, mən ömrümdə heç vaxt nə eşitməmişəm, nə belə cəsarətli bir kişi görməmişəm də. Nə eşitməmişəm, nə görməmişəm. Bilirsiniz, gördüm bu ayağı üstə belə birtərdi. Yani. Deyirəm ki, dedim nə olub? Dedi ki, sən qumbar atdın, qəlpə məni tutdu, ayaq üstə dayana bilmirəm. Bizim döyüşçülərdən bir nəfər Sadıqlı Aslan vardı. İndi hal-hazırda xidmətdədir o da. Çağırdım Aslanı, dedim Aslan. Bir dənə dedim buna iynə vur, qoy ağrısı keçsin bunun. Dedi ki, sən onsuz da bunları öldürəcəksən də dedi. Bunları niyə vurursan ki? İynə nə məqsədlə vurursan ki? Erməniyə bir iynə nə vursan dedi, heyf edirsən iynə. Dedim ki, dedim biz azərbaycanlıyıq, türküyük. Biz erməni deyilik ki, biz ayaq üstə dura bilməyən bir insanı öldürək dedim. Dedim, qoy o ayaq üstə dursun ki, mən onu görüm, o canlıdır, ayaq üstədir. Dedim, mən onu elə öldürmək istəyirdim, bilirsiniz necə? Mən istəmirdim ki, belə yıxılsın, açdım, mən onu yerdə öldürüm. İynə vurduqdan sonra Hayka dedim ki, dedim, aşağıdakılar da çağır, çıxsınlar yuxarı bir-bir. İki nəfər çıxdı, o dedi ki, mən telefonumu sındırmışam, nəsə belə bir söz dedi. Hə, dedi, onu götürüm, dedim, düş götür. Altısı da çıxdılar. Xocalı faciəsi ilk öncə ağlıma gəldi. Mən onları öldürmək istədim. Lakin, bilirsiniz də, biz ilk öncə müsəlmanıq, azərbaycanlıyıq, türk mənşəli xalqıq, türküyü biz. Türk belə deyim də, qanunlarında yoxdur uşağa, qadına, əli silahsız düşmən olsa belə ona aman verilməlidir. Yəni ki, bizim dinimizdə də göstərilib ki, yəni
bir insan senden aman istəyir, hətta o sənin qatı düşmənin olsa belə sən ona aman verməlisən. Bunlar ağlıma gəldi və mən nəfsimə qalib gəlməyə çalışdım, onları öldürmədim. Dedi, biz sizi çox qorxaq millət bilirdik. Deyirdik ki, bizə çünki deyir, uşaqlıqdan bizə belə öyrədirdilər ki, Azərbaycanlılar çox qorxaq bir millətdir. Onların ordusu çox, əskərləri çox qorxaqdır. Lakin biz indi burada gördük ki, yəni Azərbaycan, sən dedi, Azərbaycan əskərsən, dedi, sən buna bariz nümunəsən, dedi. Sən silahsız, branjletsiz, dedi, sən bizim üstümüzə gəldin. Sən halbuki sən bilmirdin, sən bizi görmürdün, biz səni görürdük, dedi. Bizim də əsrlər vardı, müharibə vaxtı. Bunlar da mənim ağlıma gəldi ki, yəni bizim əsrlərlə dəyişə bilərik onları. Hansısa bir ananın övladı əsirlikdə qalmasın. 8 nəfər də az deyil. Bunları fikirləşdim, mən onları öldürməkdən fikrindən belə deyim də daşındım. O həmin vaxtı mənə dedilər ki, dedilər biz Paşinyandan çox dedi səhər güvənirik dedi. Düzdür, aman istədi, mən o amanı onlara verdim və amanı verdiyimə görə mən dedim ki, siz heç kim heç nə eləməyəcək də, sizi təhvil verəcəm, siz əsirlərlə dəyişiləcəksiniz. Və mən onları su qovşandan Talış kəndinə qədər apardım, onlara heç kim heç nə demədi. Dedim, mən səni heç vaxt unutmayacağım. Sən haqqında dedi, əgər dedi, mən əsirlikdən qayıtsam Yerevana, dedi, sən haqqında danışacağım dedi. Sonra mən həmin Hayk Dilanyanın Ermənistanda verdiyi və Azərbaycanda verdiyi müsahibələrə baxdım. Həmin erməni əsirin danışdığı Ağayev Vüqar şəhid olub. Həmin şəhid Ağayev, mayor Ağayev Vüqar, bizim şəhidimiz Vətən Müharibə Qəhrəmanı şəhid mayor Ağayev Vüqar Əhməd oğludur, mən Nəsir oğluyam. Onunla bizi səhv salıblar. Həmən buna görə istədim ki, yəni, xalqımız bilsin ki, yəni, o erməni əsrinin, Hayk Dilanyanın danışdığı Azərbaycan əsgəri, o komandir mənəm, mənim haqqımda danışım o. Onun həyatım mən yox, ilk növbədə Allah bağışladı. Mən onları Allaha xatir bıraxdım. Yəni, o mənim istəyim deyildi. O Allahın istəyidir ki, mən onların həyatını bağışlayayım, mən də onları bağışladım. Yaşadıkları müddət onlar biləcəklər ki, Azərbaycan milləti, Azərbaycan ordusu, Azərbaycan xalqı nələrə qadirdir və nə qədər qorxmaz, nə qədər cəsarətli, nə qədər də rəhimlidir. Yəni ki, onlar bizim hətta körpə uşaqlarımızı, qadınlarımızı süngüb sağdan keçirdilər. Amma yəni, mən onlara demək istəyirəm ki, yəni, gördüm, mən onları, eyni aqibətimi onlara yaşada bilərdim, onların başını kəsə bilərdim. Nə istəsəm eləyə bilərdim, çünki onlar mənim əlimdə idi. Lakin mən onlara göstərdim ki, onlara sübut eləmək istədim ki, yəni, biz terrorçu deyilik. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır.